Qəşə çıxıb yəni son zaman. Çıx. Qəşə işte. İşte. Axırda qəşə. Qəşə sağa sola çıx, sağa sola çıx. Sağa sola çıx. Çıx, çıx, çıx. Qəşə. Çıx, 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 çıx. Dayanma yerində. Dayanma yerində. Qəşə. Yerində dayanma. İşte. İşte. Qəşə. Qəşə. Qəşə işte. İşte qəşək. Çıx, çıx, çıx. Çıx oradan. İşte, çıxdı. Çıx oradan, çıx oradan. Çıx oradan. Çıx oradan. Düz əllər vur, düz əllər. Düz yumruq. Qəşək, işte. Çıx. Apşko. Sıxı, apşikot vur, qarına çıxdı. Çıx oradan. Çıx, çıx, sola sağa çıx, sola sağa çıx.